dostlarımızla bərabərik və hesab edirik ki, VİP sədri Əli Əliyev hükümətin qanunsuz mühakiməsinə məruz qalıbdır. Bilirsiniz, bütün ölkə cəmiyyəti əslində Əli Əliyevin həbsinin motivlərinə bələddir. Əli müəllim bugün sözünə, fikrinə, düşüncəsinə görə son 6 ay ərzində 3-cü dəfədir ki, saxta, ədalətsiz ittihamlarla üzbəüzdür. Absurd bir motivlərdir. Daha öncə helikopter qəzasında yaralanmış iki demək hərbiçini Əli müəllimin üzünə qoydular. Bugün isə yeni Azərbaycan partiyasında özlərinin də dediyi kimi bir tullantı kimi kənara atılan, rədd edilən, partiya üçün yararsız hesab edilən Göyüşov soyadlı birisini gətiriblər Əli Əliyevin üzünə qoyublar. Bu güya şərəfdən, ləyaqətdən dəm vurur. Hansı ki axtarsaq axtarmağa da gərək yoxdur. Partiyasının özü təsdiqləyibdir ki, adamın özündə əxlaqdan, şərəfdən, ləyaqətdən bir belə deyək də anlayış yoxdur. Bugün Vətəndaş İnkişaf Partiyasının həbsdə olan sədri Əli Əliyevin istintaq təcridxanasında acılı aksiyasına başlaması ilə bağlı mətbuat konferansı keçirilib. Mətbuat konferansında hüquq müdafiəçiləri qeyd edib ki, Əli Əliyev siyasi fəaliyyətinə görə həbs olunub və onun həbsi qanunsuzdur. Qeyd edək ki, Vətəndaş İnkişaf Partiyası sədrinin acılı aksiyasına dəstək məqsədi ilə partiyanın iki üzvü də acılı aksiyasına başlayıb. Bugünkü bizim bu yığışmamızın, mətbuat konferansımızın mərzi dünən keçirilən o məhkəmə prosesində Əli müəllimin acılıq aksiyasına başlamaq və onun davamı kimi burada partiya üzvlərinin acılıq aksiyasına başlamağıdır. Odur ki, bu konferansın əsas mərzi. Odur ki, konferansımızı açıq elan edirəm. Sonra gedişatda qalan bütün bizim tədbirlərimiz nə nəzərdə tutulursa, onlar hamısı açıqlanacaq, mətbuata çatdırılacaq. Biz iştirak etdik, Əli müəllim acılığa başladığını elan etdi. Bunların qurduğu bu məsləhət prosesini qapalı elan etdilər. Güya orada ailə, şəxsi həyatla bağlı sirlər var. Hansı ki, o Göyüşovun o porno görüntüləri bütün ölkə istimaiyyətində yayılıbdır. Burada bir sir pərdəsi yoxdur ki, məhkəmə prosesini qapalı keçirsinlər. Sadəcə məsələ bundadır ki, siyasi hakimiyyət təlimat verdi ki, bəli, məhkəmə qapalı keçirilməlidir. Hakim də kimdir? Hakim də indiki halda bunların əlində hüquqi oyuncaqdır. Bu təmin edildi. Bugün burada toplaşmanın əsas məqsədi budur ki, Əli Əliyevin partiyadaşları, sədrin müavinləri Zaur Qasımov, mənim sağımda yerləşən və Zeynal Abdullayev dəstək məqsədi ilə acılıq aksiyasına deməli qoşulurlar. Hazırda partiyada, qərargahda. Bilirsiniz, açıq danışmaq lazımdır. Ölkə coğrafiyasında fərqi yoxdur. Siyasi fəallar, siyasi partiya rəhbərləri, ictimai aktivistlər, dindarlar və s. bugün hakimiyyətin repressiya maşınının qarşısında əzilir. Eyni anda, eyni zamanda biz xatırlatmağa özümüzə borc bilirik ki, demək, Müsəlman Birliyi Hərəkatının rəhbəri Hacı Talib Bağzadə Qobustan həbsxanasında acılıq edir. Abbas Hüseyin, Polad Aslanov və digər dindarlar və belə deyək də, jurnalistlər də acılıq aksiyasına dəstək veriblər. Mən belə başa düşürəm ki, qarşıdakı günlərdə bu aksiyanın masşrabı genişlənəcək. Cəmiyyətin bu və ya digər segmenti, bu və ya digər insanlar bu acılıq aksiyasında bir həmrəlik, təşəkkürlük nümayiş etdirəcək. Müraciət edirəm və sonra sözü verəcəm dostlara. Ölkə istimaiyyətinə, Azərbaycan cəmiyyətinə, siyasi partiyalara, hüquq müdafiəçilərinə, sivil toplum nümayəndələrinə, vətəndaş cəmiyyətinə ki, bu problemlər təkcə VİP-in, inanclı şəxslərin, Talib Bağzadənin, Əli Əliyevin və s. problemi deyil ki, yalnız onların partiyaları və təmsilçisi olduqları hərəkat bundan narahat olsunlar. Düşünürəm ki, indiki halda bu problem söz və fikir azadlığının, xüsusilə vicdan azadlığının, insanların özünü ifadə etmə azadlığının problemidir ki, bu da dediyim kimi bir partiya və hərəkat icma çərçivəsində sığmalı deyil. Bu bütün cəmiyyətin problemidir. Ona görə də şübhəsiz ki, müdafiə xətti indiki halda da ta yanvar ayından bəri Əli Əliyevin məsələsini, problemini diqqətdə saxlayır. Acılıq aksiyasını da nəzərdə saxlayacaq. Müraciət edirik son dəfə, daha doğrusu növbəti dəfə ki, insanlar, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı baş verənlərə laqeyd yanaşmasın. Biz Əli müəllimi dəstəkləyirik və dəstəklədiyimizə görə partiyamız qərar aldı ki, biz də Əli müəllimlə bir yerdə acılığa başlayaq. Hələlik iki nəfər bu acılığa qoşulur, yəqin ki, bu davamlı olacaq və bütün partiya üzvlərimiz, yəqin ki, mən elə başa düşürəm,
Bir çox partiya üzvlərimiz bu aclıqda iştirak edəcəklər, bu qədər. Aclıqla bağlı məlumdur, Əliyevin həbsi ilə əlaqədərdir bu aclıq. Bu, tək bu həbslə əlaqədar deyil, yəni həbslə, həbsdə olduğu müddətdə Əliyeva artıq növbəti məhkəmə işinin açılması və bu işin açıq şəkildə absurd olduğu bilinə-bilinə bunu ekspertizaya göndərməsi və yenidən növbəti bu məhkəmələrin olacağı və yaxud olmayacağına bağlı heç kimin bir qarantisi olmadığı üçün bu günə qədər biz haradasa gözlədik və bu məhkəmədən, sonuncu məhkəmədən də haradasa ümid elədik ki, bu məhkəmə icraatı götürülməyəcək, məhkəmə icraatı götürüldü. Əliyevə qarşı bu cür təzyiq varsa, biz də öz etirazımızı azlıqla bildirmək istədik. Hələ ki, iki nəfərdə ilkin başlanğıcı, çünki biz bunu elan eləməmişdik, heç partiya daxilində də bu elan olunmayıb, hər kəs indidən bildi. Bundan sonra qoşulanlardan biri mənəm, Zahir Qasımov, Təşkilatı İşlər üzrə Maviniyəm Əliyevin, Vətəndaş və İnşaat Partiyası sədrinin. Bir də təbliğat işləri üzrə Mavin Zeynal Abdullayevdir.